Salam hər vaxtınız xeyir gözəl PazTV izləyiciləri. Mən Maksim Mahmudov həmişə kimisin qarşınızdayam. Yəqin deyəcəksiniz ki, niyə PazTV-də bu qısa metrajlı xəbərlər, videolar az gedir? PazTV-nin rəhbəri mənim dostum, qardaşım, Demokrat Birliyi Partiyasının sədri Süleyman Süleymanın səhhətində biraz problem olduğu üçün mən də çatdıra bilmirəm. Həm Hüseyin TV-də, həm burada qısa metrajlı yayımlar göndərəm. İnşallah Allahdan dua edirik Süleyman Süleymanı tez sağalsın və həmişəki kimi onun PazTV kanalı reytingdə birinci olsun. Keçək əsas məsələyə. Deməli, əzizlər, mən bu haqda deyərsiz ki, Hüseyin TV-də də danışıb, yox. Mən nə görə bir videonu həm Hüseyin TV-də, bir də görürsünüz ki, həm PazTV-də verirəm. Qoy eşitməyənlər, eşitməyənlər, qoy bilsinlər. Mən bu günləri musiqili komediyanın təlxəyi, deməli, Siyah Duduş, Novruzov, Xoruzov haqqında, deputat haqqında danışacaq. Musiqili komediyanın. Elə odur, musiqili komediyadır. Deməli, həmin bu şərəfsiz, həmin bu qaşqaldaq, əsil qaşqaldaq sifətidir də bu. 20 ildir bu Naxçıvandan, mən Naxçıvanların qabanında başa eləm. Doğrudan da yaxşı qardaşları var orada. Var, çoxdur, ya həddən artıq çoxdur. Yaxşı qardaşlar orada həddən artıq çoxdur. Bunu kimi şərəfsiz 20 il Şahbuzdan seçilib səhv eləmirəmsə, Naxçıvandan Şahbuzdan seçilib 20 il musikomediyanın klonu 20 il İndiyana kimi Azərbaycan üçün neyinib ki Naxçıvan üçün neynəsin? Həmin bu qaşqaldaq ancaq özünü, öz ailəsini fikirləşib. İkinci Qarabağ, Erməni Qarabağ savaşında Naxçıvan doğrudan da çoxlu şəhid verdi. Bütün şəhidlərimizə Allah rəhmət eləsin və mən Naxçıvandan olan şəhid ailələrinə, qazilərə, hamısının valideynlərinin qabağında başlayıram. Allah Taala sizlərə ömür versin. Bunu kimi şərəfsizdə, mən əminəm ki, bunu kimi beqeyrət, bunu kimi uğraşlar, bu 20 ildə bu qədər fərmanlar çıxardırlar, muskomediyada, Milli Məclisdə də. Heç olmasa iki dənəsini xalqın xeyrinə eləyibsə buradan çıxın deyin. Və deyin, niyə təqqir eləyirsən? Bu gözü ilə görən beqeyrət ancaq özü kimlərini. Deməli, iki gün bundan öncə müsahibatın telereportoruna belə bir müsahibə verib ki, Nəcməddin Sadıqov leytinant vaxtından Qarabağ döyüşlərində iştirak edib və heç kim deyə bilməz ki, o vətən xainidir. Bəli, eləyib də leytinant vaxtından dosyeni ötürür bütün Rusa şpionlara. Ay, o uğraş. Xalq deyən deməli yalandır, bir dənə sən deyən düzdür. Əgər düz olsaydı, İlham Əliyev onu cəbhədən niyə ayırırdı? Türk onu niyə cəbhədən ayırırdı? Deməli, bu xaindir da. Bu Rusa işləyən xaindir. Bunu da qoyduq qırağa. Siyah Duduş Xoruzov çay qırağında üz isə bütün izləyəcədən tuvalete gedib dalını suyu ilə yox, qaya ilə rayonda olurdu da, uşaqlıqda hamımız rayonda böyümüşük də. Arxasını çay daşı ilə silənlərdən sənsən gəlib burada salfetka gəlib burada su gördün. Ay, bir qeyrət. Nəcməddin kimi şərəfsiz bir də sənin özünsən. Mən sübut eləyəcəm. Dinən niyə? İkinci Qarabağ döyüşündə bəlkə də bizim əzləyicilər, bunu hamı bilir də, bəlkə də hamı bilir, yox, bizim 3 minə yaxın şəhidimiz oldu. Bizim 10 minə yaxın qazimiz var. Nə qədər bugünkü gün problemli olan ailələr var. Necə olur? Baş qərargah rəisi. Ay petux, ay gözü ilə görən oğraş Dubayda dincəlir. Budur da, deməli. 5 ayda öl, 6 ayda öl şəhidlərimiz dünyasını yaşayıb. Qazilərimiz bu dəqiqə yalvarırlar, canımız ağrıyır, bədənimiz ağrıyır, belimiz ağrıyır. Səni kimi uğraşın biri, bax qərargah rəisi, Dubayda şəhidlənir. İndidir görüm, ay gözü ilə görən oğraş, mən yalan deyirəm, qaşqaldaq, pidr konçinli yalan deyirəm. Deyirsən ki, o vətən xaini ola bilməz, əlbəttə ola bilməz. Fakt istəyirsən, gözüm üstə. Mən tək bir faktı verəcəm. Siyavuş Petuxov, sənə nə deyim, qaşqaldaq deyim. Səndən mən deyərdim ki, deputatların içində ən nifrət elədiyim sənsənə. Bu KV-ndə Bakılı olanlar düz deyirdi. Ay, pidaraz, üz istəyirəm hamıdan. Hamıdan üz istəyirəm, buna bu layiqdir. Sən Twitter, Twitter deyirdin, həmin adamsan da, ala. Həmin adamsan da, gəldin 20 il oturdun, ala, sən nə yapçısan, sən nə qapçısan, sən nə iqtidarsan, sən gözü ilə görən uğraşsan. Fakt deyirsən,
Hamı bilir ki adamın bir evi olar, ala bir villası olar, iki bağı olar, üç maşın olar. Fiso. Her bir hospital, papayındaki onun her bir hospital hayatındaki de buyurun baxın. Qaşqaldar, bunu xahiş ediblər bir soldat yaralı qardaşlar. 3 dənə villa qospitalın həyətində Nəcməddinindir. Hardandır bu pul? Şəli Basar, Hüseyin Cavid prospektində. Mən onu Hüseyin TV-də də dedim. Ziya Məmmədovun qardaşınındır. Elton Məmmədovun, o Alboranı. Arxasında hərbi ças var. Sovetin vaxtından böyük hərbi çastır. Bu Nəcməddin Sadıqov, bu oğraş. Orada bir 5 mərtəbəli binanı özəlləşdirdi, bütün qohum ərabanı yığdı ora. Bu hardandır? Leytnant vaxtından iş verir də. Hə? Qaşqallar, cavab ver də. Tərxəy kimi çıxmışsan ora, giş-giş söhbətlər edirsən. Gətirib arvadını da qoydular ambusman. İlham Əliyev, bu moddur da. Padişahın oğlu padişah olmalıdır. Bu dəli kürdə deyir, hamımız baxmışıq dəli kürə. Deyir, müəllim uçitin oğlu uçitin olmalıdır, doktor oğlu doktor olmalıdır, qəssabın oğlu qəssab olmalıdır. Deməli, belə çıxır da. Nazir bu vəzifələr ancaq və ancaq onların balalarına, qardaşı olanlarına, əmə olanlarına şamildir. Hə, İlham Əliyev. Bu Səbinə, bu, səhv eləmirəmsə, mən qadınla işim yoxdur. Bu Siyavuş, Qaşqaldar, Duduşovun həyat yoldaşı. O kimdə axı anbusman olsun? O nə bilir anbusman olan şey nədir? O nə bilir dustaq nədir? Bunun əri əgər iqtidarçıdırsa, bu hansı müxalifət dustağa gedib yardım eləyə bilər? Hə, İlham Əliyev? Anbusman neytral olmalıydı. Onun nə əri, qardaşı, nə iqtidar, nə müxalifət olmalıydı. Ora neytral adam qoyulmalıydı. Götürdüm, bunu qoydum. Siyavuş oğraşın birisidir. Siyavuş Azərbaycan xalqının qatı düşmənidir. Siyavuş bir sözlə pidaraz konçinlidir. Mən üzr istəyirəm burdakıların hamısından. Hamıdan üzr istəyirəm. Sən onun arvanını gətirib ambusman qoyursan, bu müxalifətçilərin qatı düşməni. Mən müxalifətçə danışmıram. Bu sadə xalqın qatı düşmənidir. Bunun arvadı necə gəlib ola bilər ambusman? Bax, mənə bu maraqlıdır. Siyavuş Duduş Petuxov, Muskamedianın deputatı. Mən indi sənə qoyacam ki, ayın 8-i Daxili İşlər Nazirliyinin əməkdaşları necə şəhidin itkin düşənin şəklini tullayırlar yerə. Niyə çıxıb danışmadın? Ancaq Nəcməddinlə danışırsan. Bir video göstərəcəm ki, şəhidin balasını necə qoymur, anası gəlir, haray edir, kömək edir, polis onu itəlir. Niyə onda danışmırsan, hə? Bax, sənə pidara sözü yaraşır. Qoyacan bax. Qoyacan bax, ay oğraş. Nəcməddini tərifləyirsən. Mən bu söhüşlərə görə üzr istəyirəm, əziz xalqım. Sizlərin başına dönüm. Bəlkə mən yalan deyirəm. Ola bilər də, bəlkə mən yalan deyirəm. Buyur, aç gözü. Ay, bir qeyrət, bax. Şuraya şahidin ramkasını kırıştı. Get lan.
Yavaş. Şehidin ramkasını kırıştı. Bak. Bak lan camahat bak. Harekette verirler. Şehidin bayrakları hürmet ediyor. Ben param istiyorum. Senden kime istemedim, yeme istemedim. Neyle bu polis? Pensiyonu gel dövüş öldüler. Şehit kim aktar? Hiç daha ansız maktar. Alçak uğraş. Neyle yıldılar bunu? Şuydular dövüşte gelirler orada. Ne yapacaklar cibinde? Benim yerimde arkayındır. Cibinde haktı. Gör kimleri korudular, kimleri? Değmez. Burada atılıklar. Kimleri korudular bu? Kalk karnı altında yataydı. Ha, Kaşkaldal Petuhov. Çık danış da. Dınay polis, böyle niye deyirsiniz? İkincini de boyasam. Çık danış giren ki, şahidin balasına karşı bu ne deyirsiniz? Niye danışmışsan? Yalan danışıram, şer atıram, təxribat yaradıram. İndi gördün ki, sən şərəfsiz, o deputat kürsünə layiq deyilsən. Naxçıvanda elə xalqının, elə Naxçıvan cəmaatının qayğısına qalan elə qeyrətli oğlanlar, qızlar var ki, gəlib o kürsüdə oturmalıdır. Əlbəttə, Naxçıvanda da şahlıq dövrüddə, atadan balaya keçir, baladan nə bilim kimə keçir. Bu bizdə yenə deyirəm, adət ənənədir. Hə? Siyavuş Novruzov, indi atam ilə deyirəm ki, qoca mal bilsin kimdən danışıram. Sənin beqeyrətliyin, sənin şərəfsizliyin, sənin uğraşdığın həddi-hududu yox deyir. Sən indiyənə kimi istəyir, birinci beşiklikdə deputat olanda istəyir indiyənə kimi. Sən təlxəy olmuşsan da, Milli Məclisin təlxəyi klon olmuşsan. Sən kim olmuşsan ki? Əlbəttə, bugünkü gün sən durub tərifləyəcəksən Nəcməddini. İsa Sadıqı tərifləməyəcəksən ki, Nəcməddini tərifləyəcəksən də. Sən durub tərifləyəcəksən Ramiz Mehdiyevi. Necə ki, pandemiya dövründə bir daha deyirəm, qayıdıram bu söhbətə. Yazıqlar 300-4-4 gəzəndə aparıb polisə cərimə edirlər. Sən ambusman arvadından girib orada qol açıb oynuyordun. Bax, İlham Əliyev gərək o ambusmanı həmin dəqiqə çıxardaydı ki, az, şərəfsiz, elə az, üz istəm xanımlardan, ona az layiqdir. Az, şərəfsiz. Bu boyda adamlar hamısı evində, eşiyində, açsusuz oturublar. Sən gəlib qol açıb oynayırsan. Hələm, üstəliyi də 400 masi cəlməlilər ər arvadan başqası olsaydı, bəlkə bir 4 gün pul alardılar, kasıbın biri. Bax, budur da, bəlkə mən səhv danışıram, Siyah Duduş Noruzov. Bəlkə yalan deyirəm. Hə? Deyəcəksən ki, sən niyə Bakıdan danışmırdın, danışaydın. Mən Bakıdan sənə 2 dəfə xəbər göndərdim. Qurban Məmmədovdan kətçisən. Onu da deyəcəm. Sərdar Zavaloğlu ilə də. Bir-birizə nələr ötürürsünüz, özünüz bilərsiniz. Mənim bir dostum var, Cəhrili. O mənə sənin adını deməyəcəm burada. Köhnə vergidə şöbə müdürü olub. İndi də işləyir. O sənin kimliyivi qəşəng danışır. Mən bir daha deyirəm. Sən Naxçıvanda, çay qırağında tuvaletə gedib, üz istəyirəm izləyicilər, hamınızdan üz istəyirəm. Tuvaletə gedib arxasını su ilə yox, daşla silənlərdən olmuşsan, sən sonradan görən olmuşsan. Görsən mənim kişimi. Vurdular, sındırdılar türmədə, burada. Dubinka ilə vurdular, sındırdılar. Mən bu günlük pulum yoxdur ki, bax bir də qabaq kişimi. Mən pulum yoxdur ki, bu günləri geyim, onu düzəldim. Amma elə qoy, belə qalsın. Mən hər dəfə buna baxanda, mən İlham Əliyevin Azərbaycan xalqına olan xainliyini görürəm. Mən vəbşə siyasətçi olmamışdım. Mən ticarətçi olmuşam da, gücüm də çatandan kimlərəsə kömək eləmişəm, adını deməyəcəm, Allah bilir onu. Mən siyasətçi olmamışam, sizlər məni elə döndərdiniz ki, mən Əli Kərimiyə bu günləri dəst keçərəm. Pis qəbul eləməyin, ha, əzizlər. Başdan imkanətdəki, ha, belə-belə. Mən Loryan siyasətdə də bu il yarımın içində mən ucə elə pişdim ki,
Mən sizin qanınızı içməyə belə hazıram, siyah duduş Noruzov. Mən yenə də, mən sənin arvanın haqqında heç danışa bilmərəm, hərə bir söz deyir məndən, milli məsəl foyeda neyini, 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 öz işini, özü bilər. Qoy kişisi onun haqqında fikirləşsin. Sizdə Azərbaycan xalqının düşmənisiniz, sizlər Azərbaycan xalqına düşmən kəsilmişsiniz. Sizlər gəlmişsiniz ki, bu zamanı, bu zavallı mənim xalqıma zülüm verəsiniz. Siz Azərbaycanlı döyürsünüz, siz erməni də döyürsünüz, hərdən diləri kürdə, siz kürd də döyürsünüz. Siz alın nəsiniz? Sizin sortunuz, millətiniz nədir? Bax, mənə bu maraqlıdır. Sağ olun, əzləyicilər.